Salam, çardağımıza xoş gəldiniz. Keçən mənlik çox maraqlı oldu, çox həyatlı oldu. Bugünkü qonağımız çox maraqlı veriliş olacağını fikirləşirəm. Siz də kimdir o qonaq? Bəli, düz atdınız, o rəqqasdır. Ancaq o ringdə rəqs edir. Bugünkü qonağımız Əkbər Əhmədlidir, o boksçudur. Salam, mən Əhmədli Əkbər, 13 yaşım var. Mən boks idman növü ilə məşğul oluram. Məşqçim Kamran Məlikovdur. Kamran Məlikov Avropa ikincisi, Avropa mükafatçısıdır. Mən müxtəlif turnirlərin, yarışların qalibi olmuşam. Respublika Azərbaycan çempionatında isə 2 boy udub, 3-cü boyda az xal fərqi ilə məğlub olmuşam. Salam Əkbər, xoş gəldin. Xoş gördüm. İstəyirsən əvvəlcə, sən də Broniyə. Geçən dəfə də elə başladıq. Yine bunu da mənə eləmiş. Bəyəndim, çox əla. Sağ ol. Peşəkarım bu yüzden. Keçən dəfə deyildim, 2, 3-cü, 4-cü dəfə eləmişəm. İndi deyə bilərəm, 10 neçəncü dəfə eləmişəm. Nəysə. Əkbər, necə oldu boksa gəldi? Necə oldu? Mən uşaq vaxtından boksa həvəsim olub, döyüşlərə baxırdım, eləyirdim. Atama dedim, bəs məni boksa qoy, atam da qoydu və ondan sonra hər getdikcə həvəsim məşqə artırdım. Yəni, məsələn, mən 3 həftədir gedirdim məşqə, çıxdım yarışda birinci oldum. 4 il gələn uşağı məğlub elədim. 3 həftə gələn sonra yarışa çıxdın? Müəllim gördü ki, məndə nəsə var, nəsə artım var, çıxartdı yarışı. Məşqin dedin, Kamran Məlik oldu. Necədir məşq? Məşqçilə məsələn, aram çox gözəldir, yəni həm mənim müəllimim, həm dostum, həm yoldaşım. Yəni, müəllimin o tərəfə mənə çox yaxındır. Həqiqə, mənim məsələn, bu qalib olmaqların ən əsas səbəbi məşqçilindir. Buna, bunları məşqinə borcluyum. Dedin Avropa ikincisi olub, Avropa mükafatçısı. Respublika birincisi də olub. Çəki dərəcəsi 52 kilogram çəki dərəcəsində. Komandasının boksçusu Kamran Məlikov izləyəcəyik. Onun rəqibi isə Ən böyük nailiyyətin hansı olub? Ən böyük nailiyyətim belə deyək, Qaradağ üzrə birinci olmuşdum, hətta kubok da vermişdilər. Gəncədə Göygöl Olimpiya İdman kompleksində yarış keçirilmişdi. Orada birinci olmuşdum. Yəni, 2 günlük bir yarış idi. İki rəqibimi də istəyib birinci olmuşdum. Sonra Şirvan yarışında 4 cür fərqli-fərqli rəqiblərlə döyüşdüm. 4-ünü də məğlub etdim və bunlar mənim üçün yadda qalan bir yarışlardır. Dedin, Respublika güləşmirsən? Güləşmirsən, yəni vuruşmuzam boksda. Yəni o Azərbaycan çempionatına çox, yəni hazırlaşırdım, əziyyət çəkirdim, həyəcanlanırdım. 5 gün davam edən, 6 gün davam edən yarış idi. Birinci, ikinci günü utdum, yəni qələbə qazandım. Üçüncü gündə isə bir xal fərqi ilə məğlub oldum. Sənin üçün ən böyük məğlubiyyət hissarda olub? Ən böyük məğlubiyyət hissi, belə deyək, Masazırda yarış olmuşdu, orada uzmuşdum, xəstəlikdən təzə çıxmışdım, belə deyək. Adamın da bədəni zəifləyir xəstəliyində sonra, onda uzmuşdum. Məğlub olan neynəmsən, çox hissənmişsən? Məğlub olub, ağlamışam, yəni çox, həqiqətən çox pis oluram. Yenə çağırmıyorum, yenə sizi. Ayrılmıdır. Bu Bromu ilə Samir Əmirin arası verişdir, xüsusidir. Çardaqda olmaqda olmaz arasistlə Bromu. Əkbər, sən bizim kanalı nə vaxtdan izləyirsən? Mən
Yasin kanalı 4 ilə yaxındır deyəndə. Daimi izləyirdi. Sən bizim kanalı necə xoşuna gəlir videolar? Bu videoları Kruda. Bəli, xoşuma gəlir. Məsələn, bu konsept məsələn yaxşıdır ki, məsələn, istedadlı uşaqları tanıdırsınız, yəni cəmiyyətdə əhaliyə tanıdırsınız uşaqları. Qardaşınla ünsiyyətin yaxşıdır. Qardaşımla bəli yaxşıdır. Böyükdür, səndən balaca. Böyük də var, balaca da. Onda idmanla məşğul olur. Yoxsa bir nəsənsən? Böyük idmanla məşğul olurdu. Daha doğrusu indi də olur. MMA məşğul edir. Balaca bir ara gəlirdi məndən, sonra çıxdı. Sən başqa idmanla məşğul olmuşsan, yoxsa ancaq boks? Başqa, bəli, olmuşam idmanla məşğul. Güləşlə, cüdo ilə, grappling, cüdo, bunlarla məşğul olmuşam. Mən də cüdo ilə məşğul oluram. Cüdo çox gözəl idman növüdür. Əkbər, səncə kim o da? Kim döyər bir-birini? Boksu yoxsa cüdoçu? İndi, mən... Belə özüm fikirləsəm, o şəxsi fikrimdir. Mən də boksçudur. Atdın, bana çəkildi, belə yox. Atdın, çəkildin, əli saçlar qoydun. Ucu mən sən üç dənə vurmadım, tapışırı bu, təzən al. Çıxdın, bir, iki, üç. Boksda yəni qırağdan göründüyü kimi bir idman növü deyil. Boksun hər idman növündə olduğu kimi çoxlu xırdalıqları var. Yəni bunları bilmək lazımdır. Yoxsa hər məsələn yumruq ata bilən boksdan, yəni boksda yaxşı nailiyyətlər qazanır. Boksda hədəfin nə oldu? Nədir? Boksda hədəfim dünya birincisi olmaq, müəllimim kimi böyük-böyük nailiyyətlərə nail olmaq, respublika birincisi olmaq. Ən çox istədiyim dünya birincisi olmaq. Boksdan başqa böyüyəndə nə olmaq istəyirsən? Planım var. Yoxsa ancaq boks? Ancaq boks. Bokser olur. Ya peşə istəmirsən, ona deyil. Peşə, yəni boksdan boks müəllimi, belə məşqçi, baş məşqçi. Sənin boksdakı komedin kimdir? Kimə oxşamaq istəyirsən? Müəllimimə oxşamaq istəyirəm. Yəni bizdə Kamil var, yəni böyük uşaqdır. Məsələn, onun kimi məsələn güclü olmaq istəyirəm, belə deyək. Məşğuliyyətlərim var, yəni boksdan kənar. Boksdan kənar məşğuliyyətim hobidir. Yox, belə, elə ancaq boks. Həyətdə zat oyun oynamaq, vesbet sürmək elə. Vesbetə ancaq məşqə gedib gəlmək. Əkbər, sənin bəxtin məndən daha çox gətirib. Sən vesbetlə gedib gələ bilirsən. Mən isə gedə bilmirəm. Mən sərhədli idman konfliyyətində məşq edirəm, xalqlar dostluğunda. Qızına salam göndərirəm. Çox səsin olur da. Axşam 7-nin yarısıdır. Evə gəlində saat 10-11 olur. Avtobus yoxdur burdan gedək. Bundan başqa nəqliyyat agentliyinə səslənirəm. Marşrutlar, avtobuslar sizə. Maria Şulc kitabı. Pink nəşriyyatı bir tərəfdaşımız sağ olsun. Pink nəşriyyatının rəhbəri Çinarə Kütərlidir. Kitablardan mağazalarda əldə edə bilərsiniz. Çox maraqlı kitablardır. Başqa kitablar da var, ancaq Maria Şulcun deyil. Instagram səhifəsini də elə bura qoymuşum. Siz də görə bilərsiniz. Instagramda da izləyə bilərsiniz. Çox maraqlı kitabdır. Maria Şulcu, nafıqı üçün hərəkət edir. Verdim, Əkbər. Sağ ol. Həm də sağ ol. Əkbər, ümumiyyətlə, kitab oxumağa maraqım var. Kitab oxumağa, yəni, elə də çox deyil, ancaq bəzən mən oxuyuram. Nədir kitabla oxuyursan? Məsələn, kimisə haqqında belə kitablar. Başa düşdüm, mən daha çox roman dərsi oxuyuram, sən də məlumatlandırmaq dərsi. Mən istəyirsən, sən də bronu götür, araq istəyirəm. Mən dəyəyim.
Zatda olub, boz da qoymuşam. Bir də kesimdə telefonuma qoymuşam. Amma heç kim yəni, mən deyəmirəm yəni, heç kim ona gəldə deyə bilmərəm. Amma araq istəyir. Amin, amin, amin. İran malları. Ala bilər. Keyfə yaxdır. Məşqlər, sizdə məşqdə qadağalar qoyulur yeməyinizi içməyinizdə. Yeməyimizi içməyinizdə, məsələn, böyük yarışlara çıxanda, məsələn, mən özüm respublika yarışına hazırlaşanda tək salırdım. Yəni, çox yağlı yemək yemirdim, çörək yemirdim, yəni, belə şeylərini istifadə eləmirdim, tək salırdım mən. Tək salmaq mənim ən yaralı mövzumdur. Düzdür, mən təkidə yaxşı güləkdirəm. Yəni, bax, məncə idmançı çox təkili olmamalıdır, onda idmançı olmur da, yəni təkili. O görürəm, nə məsələk görürsən mənə, nə ilə mənəyəm təkimi salmaq? Nə məsələk görürəm, məsələn, çox çörəkdən istifadə eləmə, su yemək çox ye, sonra... Çörək belə çox ye, həvəsləri deyilə. Yağlı yemək çox, nə gəldi yemə, yağlı yemək çox yemə. İndi, bir yaxşı söz dedin ki, çox təkili adamlar yaxşı şey olmur. İdmançı olmur. Bizdə tanış var, yəni bir yerdə yaxşı gelmişdik. Göy-gölə, masajır tələbəsidir. İmanov Nicat, məsələn, o uşağın 66 kilo oldu, yəni mənlə yaşıddı. Ancaq onunla belə Respublikada ikinci yerə çıxmışdı. Yəni, tək o deyil, onun məşq olaşı da var, Məmişov Əli. Həştad neçə kilo olur, tam dəqiq bilmirəm. Avropa birincisi olmuşdu, Avropa ikincisi olmuşdu. Respublika birincisi, Avropa ikincisi olmuşdu. İndi hərənin öz, məsələn, belə deyək, kilosu, texnikası var. Hə, yəni, bilirəm onu, hərə başqa kiloda güləşir, uğur qazar. Mən də yəni, keçən dəfə yarış olmuşdu Hövsanda, orada ikinci yer tutmuşdum. Yaxşı güləşmişdim də, mənim tərifləmişdi. Ancaq mən demək istədiyim, idmançı məncə kök olsa, belə tam idmançı kimi görsənmirdi. İdmançı dediyin əzələli olmalıdır, biraz arıq olmalıdır, mənim öz şəxsi fikrimdir. Sən indi, məsələn, təki salmaq istəyirsənsə, məsələn, nəfsini saxlamalısan, öz iradən olmalıdır. Məsələn, belə deyək, cipsiz ad yeməli deyilsən də, onlar çox kaloridir. Yemirəm onları. Onları bəlkə ayda ildə bir dəfə, o da elə bir futbol oldu və ya başqa. Baxıram, ən başda dediyim kimi maraqlı olacaq demişdim söhbətimiz. Məncə, elə oldu da oldu. Çox maraqlı oldu. Sənin demək istədiyim bir şey var həmişə yaşıqlarımıza və ya videoda elə əlavə eləmək istədiyim bir şey varsa deyə bilərsən. Mən burdan sizə demək istəyirəm ki, çox sağ olun mənə bura dəvət eləmişsiniz, məni məsələn YouTube kanalında video kimi yerləşdirirsiniz. Burdan həm yaşıqlarıma demək istəyirəm ki, narkomaniya yox deyək, yəni hamımız idmanla məşğul olaq, yəni pis-pis işlərdən uzaq olaq. Həm bu ilk çəkilişini aldı da. Bəli. Buna görə də sizə xüsusi təşəkkürümü bildirirəm. Sağ ol, biz də təşəkkür edirik bura gəldiyin üçün. Əkbər gələcəkdə tanınmış idmançı olanda inşallah bizə deyər ki, iş təşəkkürümü burada çəkmişəm, bu çardaqda. Zeynalla çəkmişəm. İnşallah. Yəni... Yəni, deyəcəm, mələ atın. Verişimizin sonuna gəlmək istəyirəm. Yaxşı söhbət oldu. Mən King nəşriyyatına təşəkkür edirəm. Bizə kitab göndərdilər Əkbərə və başqa yoldaşlarımıza vermək üçün. Çox yaxşı veriş olur bu. Bu artıq ikinci dəfə oldu bu çardaqda veriş. Həm uşaqları marifləndirmək üçün yaxşıdır. Həm maraqlı söhbət olur, maraqlı vaxt keçirdik. Siz də öz təbəssümünüzə danışığınızda, ünsiyyətinizdə güvənirsinizsə, bacarıqınız varsa, sizə Instagramdan, deyə bura qoydum Instagramları, Pustv və Zeynal Yusuf. O Instagramlarda bizə yaza bilərsiniz, mən də qonaq olmaq istəyirəm, mən də kitab istəyirəm, mən də bronu istəyirəm deyə bilərsiniz. Siz də gəlin dəfə burada ola bilərsiniz. Sağ olun, salamat qalın. Gələn videolarda görüşmək üzrə. Çardağımız yaxşıdır. Siz de burada konuşmalar yapın. Tamam.